Rəsim Qaraca. Çaqqalla görüş. Avqust ayının axırları idi. Professor Azər Ramizov Elmlər Akademiyası metrosundan çıxıb sağ tərəfə döndü. Böyük magistral yolu keçib üz aşağı, keçmiş Yasamal məhkəməsi tərəflərində yerləşən evinə doğru istiqamət aldı. Hava biraz pəşmurdə idi. Yavaş addımlarla irəliləyir. Arada bir dayanıb fikirlə fikirləyir, nəyisə baxırdı. Bilmək olmurdu, düşünür yoxsa sadəcə müşahidə aparırdı. Filologiya elmləri doktoru idi. Sözlərə qarşı həssaslıq onda hər şeydə gizli bir məna görmək adəti yaratmışdı. Bəzən yanından keçən adamların ağzından çıxan təsadüf bir söz onu düşünməyə vadar edir. O təsadüfi kəlmədən tutub naməlum adamın portretini xəyalında qurmaq istəyirdi. Kim bilir? Bəlkə də bu yaşlı adamın bir naxoşluğu vardı. Ayaq saxlayıb hansısa ağrının keçib getməsini gözləyirdi. Lakin səndəmə o, fərqində olmadan özünün bu yavaş hərəkətləri ilə yaxınlaşmaqda olan ölüm anını yaxalamaq, ölüm məkanına tam zamanında yetişmək istəyirmiş. Növbəti dəfə yenə ayaq saxlamalı oldu. Bu səfər az qala piyada yolunu kəsən qəzel maşınının yanında. Azər müəllimin diqqətini çəkən yaşıl solaqlı qarpız küməsi idi. Günəşdən yanmış iki cavan oğlan. Biri qozovun çərilsində, o biri yerdə qarpızları maşından boşaldır. Eyni zamanda müştəri çağırmaqdan da qalmırdılar. Azər Ramizov əvvəlcə cavanlara bir xeyli baxdı. Onların sağlam qolları qarpızı necə ustalıqla atıb havadaca tutmalarını seyr etdi. Şirin aram ləhcəsində danışmalarına qulaq asdı. Sonra gözlərini qarpızlara zillədi. Belə iri, parlaq, bostan qoxusu verən, canlı təbiətdən təzəcə qoparılıb gətirilən gözəl meyvələrin hər biri bir dünyaydı. Sanki uzun illərdə qarpız görməyən birisinin həsrəti ilə dərindən ağ çəkdi. Bu gözəl varlıqlardan birini alıb evə aparmaqı qərar aldı. Hələlik qarpız yemək ağlından keçmirdi. Sadəcə bu enerji kürəsi ilə bərabər olmaq, onun yaxından seyr etmək, qoxlamaq və toxunmaq istəyirdi. Satıcıların başı başqa müştərilərə qarışmışkən, özü üçün qarpız seçməyə məşğul oldu. Bu işin bilicisi kimi şapallatdı. Sonra çıtmaladı daha sonra birini götürüb qulaq bərabərində sıxdı. Aha, bu yaxşıdır deyib satıcıya uzatmaq istəyəndə fərqinə vardı. Bu gözəl qoxulu yuvarlaq canlının üzərində çızıqlar vardı. Bıçaq izi ola bilərdi ya da maşına yükləyəndə harasa toxunmuşdu. Yerinə qoymaq istəyəndə satıcı cavan oğlan dilləndi. Müəllim, çaqqal cırmaxlıyıb. Başqa bir şey deyil. Çaqqal cırmaxlıyıb Hə, çaqqal. Özü də indi cırmaqlamayıb. Qarpız hələ balaca olanda. Görürsüz? Yara qaysaq bağlayıb. Qabığın üzərində 3 şırım vardı. Şırımlardan biri, ortada olanı lap dərinə işləmişdi. Azqala qırmızımtıl ətə çatırdı. Qalanları üzdən idi. Həqiqətən yara qaysaq bağlamışdı. Təzə vaxtlarda incə olan cırmaqlar qarpız böyüdükcə genişlənmiş. Bir çaqqal izindən daha çox qarpızın üzərindəki ləkçilərə bənzəmişdi. Azər müəllimin üzündə təbəssüm və heyranlıq qarışıq qəribə bir ifadə yarandı. Həyatın bu cür kiçik cilvələri onun üçün maraqlı idi. Qarpızı yerinə qoyub bir an xəyaladaldı. Dudaqlarını tərpədərək öz-özünə yavaşca çaqqal dedi. Bu sözün səslənişi də maraqlı idi. Görəsən etimologiyası nədir? Burada maşınların səsindən, benzin qoxusundan, yolun əks tərəfindəki inşaatda qazıntı aparan ekskavatorun ətrafa yaydığı toz torpaqdan uzaqda kimsəsiz çöllərdə bir çaqqalın azad xürrəm yaşayıb, gecələr qarpız sırmaqlaması nə qədər şirin bir xəyal idi. Birdən birə bu his varlığına hakim kəsildi. Çaqqalı düşündü. Gözlərinin önündə canlandırmağa çalışdı bu balaca varlığı. Bütün xəyalların əl çatmazlığı ilə dərindən ağ çəkdi. Bəlkə də xəyallarına biraz gerçəklik qazandırmaqdən ötürü Qarabala satıcıdan soruşdu. Qarpızı hardan gətirmisiniz? İmishli rayonundan. Hansı kənddən? Azadkəndkəndi. Hə. İndi daha aydın təsəvvür yarandı. İmishli rayonunda heç zaman olmamışdı. Ancaq Aran rayonu olduğunu, əhalinin bostancılıqla məşğul olduğunu bilirdi. Hə. Deməli, İmişli rayonu, Azadkənd kəndi. Nə isə, bunu mənim üçün çək. Qarpızı alıb yolə düşəldi. Şəhərin sıxıcı həyatını indi avqust sona çatacaq da, -çata rayonda olmanın bir ayrı ləzzəti olduğunu düşündü. Bir azdan soyuqlar düşəcək. Dərslər başlayacaq. Bu xəyallar elə xəyal olaraq qalacaqdı. Gədə-gədə kimsənin sevmədiyi İtlərə qısqırdığı, daşla, tüfənglə vurduğu balaca çaqqalı düşündü. Bu qarpızı cırmaqlayan o sevimsiz heyvan Allah bilir nəyə görə qarpızı yeməyib. Sadəcə cırmaqlayıb və qaçıb. Görəsən sonrakı taleyi necə olub? Sağdır, yoxsa ölüb? İndiki zamanda çaqqalların yaşaması çətinləşib. Piranlığa səfərində canlandırdı Azər müəllim. Cəsarətini toplayıb tüpürürsən hər şeyə. Əslində böyük cəsarət də istəməz. Türha. Heç kiçik cəsarətlərə də artıq iradəmiz yetmir. Yollanırsan həmin o azad kənd kəndinə. Bostandakı o çardaqda heç nə olmasa bir gecə yatmaq. Çaqqalların ulartısını eşitmək hər şeyə bədal ola bilərdi. Getsinmi? Getməsinmi? Tüpürsünmü hər şeyə? Yoxsa tüpürməsin? Ciddi ciddətə düşünürdü bunları. Nə qazanacaqdı bu səfərindən? Heç nə. Gecənin bir aləmində bostancı çardağına yaxınlaşan çaqqalın işıran gözlərini görməkdən başqa bir qazancı olmayacaqdı. Əvəsində öz həyatında heç vaxt etmədiyi bir şeyi gerçəkləşdirəcəydi. İllərlə alışmış olduğu bu monoton həyatın həbsxanasından çıxacaqdı. Çaqqalla görüş Bu anda onun üçün elə azadlığın özü olacaqdı. Bəlkə də çardaqdan aşağıya enib qarpız ləklərinin arası ilə bu məzlum heyvana tərəf gedəcək. Yaxınlaşıb başını sıxallayacaq. Qucaqlayıb tüklü başını sinəsinə -sinə sıxacaqdı. Qaranlıq gecənin ulduzlu səmanın tənhalığında bir müddət beləcə səssiz dayanacaqdılar. Bundan böyük qazanc ola bilərdimi? Həm də Bu nə sualdı? Öz-özünə dedi. Professor adamsan. Ayıb deyilmi hər şeydə bir qazanc gözləmək? Sən qazanmayacaqsan, ancaq çaqqal qazanacaq. Görəcək ki, insan heç də qorxulu varlıq deyil. Başqaları üçün qorxulu olmamaq düşüncəsinin üzünə vurduğu təbəssümlə yolu keçmək üçün yaşıl çığın yanmasını gözlədiyi anda dəhşətli zərbədən Azər müəllimin gözləri qaraldı ayaq üstə diyana bilməyib, açdı. Asfalta sərildi. Əlindəki qarpız zərbə ilə yerə dəyib parçalandı. Bir az keçəndən sonra qarpızın suyu müəllimin kəlləsindən axan qana qarışdı. Yol işiklərinin son anında sürətlə yolu keçən dörd göz Mercedes artıq yola çıxmış bir piyadana vurmamaq üçün sola dönərək yol kənarındakı reklam dirəyinə çırpılmış və dirəkdən qopan kiçik bir metal parçası Tam olaraq professorun başını nişan almışdı. Professor ölümün 1 santimetrliyindən dönən piyadanı, maşının dirəyə çırpılma anını, hətta metal parçasının uçaraq ona tərəf gəldiyini görmüşdü. Bütün bunlar bir anda baş vermişdi. Tam çaqqalla qucaqlaşma anında zərbə yavaş olmuşdu. Ancaq elə bu yavaş zərbə də qoca professoru o dünyalığ etməyə Yetərli olmuşdu.